Bu güvənin iki növü olur. Birisi olur insanlar arası güvənlik, ikincisi də olur institusional güvənlik. İnstitusional güvənlik o deməkdir ki, siz hansı quruma və necə inanırsınız. Və o cəmiyyətlərdə harda ki, bu güvənlik və inam yüksək olur, o cəmiyyətlər çoxsu olaraq inkişaf olunur. Bugün biz sizlə inam, güvən və sosial kapital nə deməkdir və nə üçün o lazımdır bizim cəmiyyətlər üçün, o barədə danışacağıq. Birincisi olaraq gəlin başa düşək ki, inam və güvən nə deməkdir? İngiliscə buna deyirlər trust, rusca buna deyirlər ki, doверие, Azərbaycanca bunu biz tərcümə edə bilərik ki, inam kimi və güvənlik kimi, ya da güvən kimi. O nə deməkdir? Bu güvənin iki növü olur. Birisi olur insanlar arası güvənlik, ikincisi də olur institusional güvənlik. İnstitusional güvənlik o deməkdir ki, siz hansı quruma və necə inanırsınız. Və o cəmiyyətlərdə harda ki, bu güvənlik və inam yüksək olur, o cəmiyyətlər çoxsu olaraq inkişaf olunurlar. Nə deməkdir? Birincisi olaraq gəlin başa düşək. Güvənlik, insanlar arası güvənlik nə deməkdir? O deməkdir ki, mən öz qonşuma inanıram. Mən öz qonşuma hər şeydə inanıram. Mən ona inanıram ki, o mənim evimi oğramayacaq. Mən qonşuya inanıram ki, mənə aqressiv mənlə davranmayacaq. Mən inanıram ki, insanlara inanıram ki, onlar mənə pislik eləməyəcəklər. Bizdə çoxsu olaraq, məsələn, bizim cəmiyyətlərimizdə insanlar arası güvən yalnız qohumlar arasında olur. Qıraqda qohumçuluqdan qıraqda olan adamlarla yüksək də belə inam olmur. Və o cəmiyyətlərdə ki, harda ki, bu güvən ya da inam az olur, o cəmiyyətlərdə problem yaşanılır. Bu problem də nədən ibarətdir? Məsələn, siz görürsəniz ki, siz öz qonşularınıza ya da ki, hansısa bir insanlara inanmayanda sizin hansısa bir təhlükəsizlik cihazına mı deyim, təhlükəsizlik hansısa bir agentliyinə sizin ehtiyacınız olur. Məsələn, yüksək inam cəmiyyətlərdə onlarda buna ehtiyac olmur. Yüksək cihazlara mı sizə deyim, yoxsa hansısa bir problemlərdə onlara buna ehtiyac olmur. Məsələn, Danimarkaya gedəndə ya da ki, Avropaya gedəndə siz Danimarkada, Hollandiya, İsveç ya Norveçə gedəndə görürsünüz ki, yolla gedəndə görürsünüz ki, sağ tərəfdə hardasa, sol tərəfdə bir dənə köşk olur. Köşkə yaxınlaşanda görürsünüz ki, köşkün içində heç kəs yoxdur. Amma orada mallar var. Məsələn, alma satılır, apelsin satılır, armud satılır və s. Və özünüz onu götürüb, ölçüb, görürsünüz ki, neçə avro eləyir, o pulu qoyub təzədən çıxıb gedirsiniz. Burada nəyə görə bunu eləyirlər? Birincisi olaraq o insan kim ki bunu satır, onun üçün bu ucuz başa gəlir. Nə başa? Ona görə ki, bu satıcını ora qoymur. O satıcıya pul vermir və eyni zamanda da insanlar inanır və insanlar da buna da inanır və o pulu yerinə qoyurlar. Və o malı götürəndən sonra pulu yerinə qoyarsa, hamı bəhrələnir, bütün cəmiyyət bəhrələnir. Birincisi olaraq mən insan kimi bəhrələnirəm ona görə ki, malın qiyməti aşağıdır. Malı satan isə insan ondan bəhrələnir ki, o artıq pul xərcləmir ki, ora məsələn satıcı qoysun. Axırda kim odur? Hamıdır. O birisi cəmiyyətlərdə isə harda ki bu inam yoxdur. Onda nə baş verir? Orada satıcı dayanır, orada kamera olur və istər-istəməz artıq bu malın qiyməti qalxmağa başlayır. Və siz də uduzursunuz, o insan da uduzur, ortada bütün cəmiyyət uduzur. Ona görə o cəmiyyətlərdə harda ki insan arası inam yüksəkdir, onların məsələn nə deyim ki, hansı servislərin mi deyim sizə, ya da ki, hansısa bir malların qiyməti aşağı olur. Eyni zamanda da institusional inam nədən ibarətdir? Bilirsiniz ki, cürbəcür cəmiyyətdə institutlar var. Banklar var, dövlət qurumları var, qeyri-dövlət qurumları var. Məsələn, çox bəsit bir nümunə deyim, banklar. Biz banklara yüksək inam göstərəndə nə baş verir? Birincisi olaraq biz öz pulumuzu aparıb ora qoyuruq.
Biz banka inanırıq ki, bank bizi aldatmayacaq. Bankın əlində çox pul olur, bizdən gələn pul və o ilə artıq kreditlər verə bilər, ucuz kreditlər verə bilər və s. və s. Və cəmiyyət bundan bəhrələnir. Məsələn, bu gün Avropaya getsək, Amerikaya getsək, görürük ki, bankdan kredit götürəndə çox ucuz faizlə biz götürürük kredit. Nəyə görə? Ona görə ki, o bank insanlardan kreditləri götürüb, pulları götürüb depozit kimi və insanlar nəyə görə o pulu qoyublar oraya? Ona görə ki, banka inanırlar. Onlar inanırlar banka, bank inanır insanlara və bank artıq aşağı faizlə insanlara kreditlər verir. Bu yalnız bankdan söhbət gedir. Eyni zamanda məsələn təhsil sisteminə. Təhsil sisteminə biz inananda məsələn Avropaya gedirsiniz, məsələn Finlandiya, İsveçə, Norveçə, yəni ki, o cəmiyyətlərdə ki, hardakı bu inam sistemi çox yüksəkdir. Siz oradakı təhsil sisteminə inanırsınız. Sizə lazım deyil öz uşağınızı hansısa bir o birisi məktəbə aparasınız. Sizə lazım deyil ki, hansısa bir uzaq məktəbə öz uşağınızı yollayarsınız. Siz artıq yaxında olan məktəbə o uşağı verəndə siz repetitor uşağınıza tutmursunuz. Siz eyni zamanda da təzə müəllim gətirmirsiniz və sizin xərclədiyiniz, sizin uşaqlarınıza təhsilə verdiyiniz pulunuzun qiymətimi deyimmi ya da xərcləri aşağı düşür. Və ona görə də o cəmiyyətlərdəki hardakı insanlar arası inam və institusional inam yüksəkdirsə, o cəmiyyətlərdə qiymətlər, servislər, buna ingiliscə deyilir transaction cost. Yəni o xərclər ki, hansını ki siz eləyirsiniz, o xərcləri tamamilə yığışdırılır. Və siz o xərcləri xərcləmirsiniz və o xərclər sizdə qalır və o pullarla siz artıq təzədən iqtisadiyyata fayda verə bilərsiniz. Bu da cəmiyyət üçün nəyə görə yaxşıdır ki, insanlarda bu pullar əllərində qalır və onu artıq səmərəli istifadə edə bilərlər fərqli bir şeylərə. Və dövlət bu tərəfdən bu institusional və insanlar arası trustı ya da yəni inamı ya da ki güvəni öz boynuna götürsə və onu çatdırsa cəmiyyətə, onda dövlət də udur bu tərəfdən. Eyni zamanda da cəmiyyət də udacaq onun tərəfdən. O birisi tərəfdən bu trust, yəni ki, güvən eyni zamanda da cəmiyyətlərdə sosial kapital deyilən bir fenomena gətirib çıxardır. Sosial kapital nə deməkdir? Bilirsiniz ki, birincisi olaraq maliyyə kapitalı var, bu sizin pulunuzdur. Fiziki kapital var, bu məsələn binadır və də ki sizin evinizdə olan əşyalardır və s. Və eyni zamanda da insanların həmişə sosial kapitalı var. Sosial kapital nə deməkdir? Sosial kapital sizin insanlarla olan ünsiyyətiniz və bu ünsiyyətin gücü. Nə deməkdir? Yəni bu gün mən məsələn 5-10 nəfər tanıyıramsa, bu mənim sosial kapitalımdır. Bu kapital nə mənada? Bu belə baxanda bu fiziki olaraq mənə heç bir pul vermir, heç bir mənə fayda vermir. Amma mənim sizinlə tanışdığımız mənim xeyrimə gətirə bilər. Sosial kapitalın bir neçə növü var. Birincisi olaraq biz ona deyə bilərik ki, sosial kapital var, bonding social capital. Bu ingiliscə deyirik onu. Bonding yəni qohumçuluq sosial kapital. Qohumçuluq sosial kapital nə deməkdir? O sizin tanışdığınız, sizin insanlarla tanışdığın gücü nədən asılıdır? Siz eyni adamla məsələn qohumsuz. Siz eyni adamla eyni kənddənsiniz, eyni şəhərdənsiniz, eyni hansısa bir tayfadansınız. Siz eyni hansısa bir yerdə doğulmusunuz, hansısa bir məsələn kənddənmi ya da şəhərdənmi ya da hansısa bir regionda. Bu nə verir sizə? Bu o verir ki, siz o ilə qohum olduğuna görə siz yaxşı iş tapa bilərsiniz. O sizə yəni ki pis vaxtda kömək eləyə bilər. Sizə hansısa bir köməklik eləyə bilər, faydalı insan ola bilər. Amma o yalnız nədən asılıdır? Yalnız sizin qohumçuluğunuzdan. Siz qohum deyilsinizsə o ilə, o sizə kömək eləyə bilməz. Ona görə çox məşhur bir alim var idi, Robert Putnam. Robert Putnamın çox gözəl bir kitabı çıxmışdı. O İtaliyada Şimali İtaliya ilə Cənubi İtaliyanı müqayisə edirdi. Bilmək istəyirdi ki, nəyə görə Şimali İtaliya cəmaəti inkişaflıdır, nəyə görə Şimali İtaliyada insanlar varlı yaşayırlar, amma Cənubi İtaliyada insanlar belə yaxşı yaşamırlar. Və
bir mənada o gördü ki, bu sosial kapitalın bir faydası var burada. Nə mənada? Cənubi İtaliyada sosial kapital necədir? Sosial kapital yalnız çoxsu olaraq qohumçuluq çərçivəsində olan bir kapitaldır. Nə deməkdir? Mənim kimsə uşağım mı deyim sizə, qardaşım, bacım və s. və mən varlı insan olduğumca mən o adamlara kömək edəcəm. Onlara öz şirkətimə düzəldəcəm, onlara yol açacağam, onlara kömək edəcəm. Və yalnız o adamlara kömək edəcəm ki mənim qohumumdur. Qohum çərçivəsindən qırağa çıxan insanlara mən onlara kömək eləməyəcəm. Ona görə ki, onlar mənim ailəmdən deyirlər, onlar mənim kəndimdən deyirlər, onlar mənim bəlkə də şəhərimdən deyirlər və ona görə də o yalnız limitli bir şəkildə insanlara kömək edir. Bu bonding social capital, yəni ki, qohumçuluq sosial kapitaldır. Bu bir vəd. İkinci sosial kapital, buna deyirlər bridging social capital, yəni körpülü sosial kapital. Körpülü sosial kapital nə deməkdir? Körpülü sosial kapital birincisi olaraq siz insan kimi hansısa bir assosiasiyalara ya da hansı bir təşkilatlara, partiyalara üzv ola bilərsiniz. Məsələn, bugün Bakıda hansısa bir təşkilat var, deyim ki sizə, məsələn, pişik sevən cəmiyyəti, pişikləri sevən cəmiyyəti. Birincisi o ki, o təşkilata kim üzv ola bilər? Yalnız o insanlar kim ki pişikləri sevir ya heyvanları sevən adamlar. Yəni ki, burada varlı da adam ola bilər, kasıb adam da ola bilər, Azərbaycanlı da ola bilər, qeyri-Azərbaycanlı da ola bilər, xanım da ola bilər, kişi də ola bilər, tələbə də ola bilər, hansısa bir şirkətin rəhbəri də ola bilər. Hamı bir yerdə ola bilər. Bu, belə baxanda, eksklüziv bir təşkilat deyil. Yəni, qohumçuluğun əsasında qurulan bir təşkilat deyil. Və o təşkilata üzv olan kimi siz onların görüşlərində və s. artıq bu sosial kapitalları qurursunuz. Siz başlayırsınız bunları hamısını tanımağa. Yəni ki, hansı bir tələbə gəlib o təşkilata üzv olanda hansısa bir holdinqin ya bankın rəhbəri ilə görüşə bilər. Ora gələndə hansısa bir, deyim ki, sizə öz müəllimini görə bilər. Gedəndə ora hansısa bir varlı adamı görə bilər. Kasıb adamı da görə bilər. Orta təbəqədə. O birisi yerdə onlara heç kəsi görə bilməyəcəkdir. Amma bu sosial kapital, yəni ki, körpülü sosial kapital olduğu halda, belə təşkilatlar olduğu halda orada bir-birinə görüşə bilərlər. Və görüşdüyü zamanı, məsələn, hansısa bir bank rəhbərimi, şirkət rəhbərimi bu insana necəsə fayda verə bilər. Ona iş təklif eləyə bilər, ona yol göstərə bilər, ona köməklik eləyə bilər, onu oxumağına kömək eləyə bilər və s. və s. Və o cəmiyyətlərdə harda ki, bridging social capital, ya da ki, körpülü sosial kapital varsa, o cəmiyyətlər inkişaf edirlər. Və ona görə də İtaliyanın şimalında siz görə bilərsiniz ki, məsələn, çoxlu bu bridging social capital olduğu halda insanlar tez qabağa gedirlər, tez inkişaf edirlər. Amma İtaliyanın cənubunda belə bir təşkilatlar olmadığı halda, amma qohumçuluq sosial kapital olduğu halda yalnız o adamlar inkişaf edirlər və qabağa gedirlər, kimin ki qohumu qabağa gedib, kimin ki qohumu varlıdır. Ona görə iki dənə sosial kapitalın məsələn fərqi bundan ibarətdir. Və təşkilatlar da belə o əsasında qurulur. Məsələn, sizin təşkilatınız qohumçuluq səviyyəsində qurulubsa, məsələn, bu iki təşkilatın qabağa gələcəyi yoxdur. Yalnız qohumlar orada işləyə bilər və tanışlar, bir-birinizi kimsə tanıyırsınız. Amma bridging social capitalda artıq bu hər bir insana kömək edə bilər. Məsələn, necə deyim ki sizə, öz təcrübəmdən danışım. Amerikada oxuyanda gənc tələbə idim. Bizim şəhərimizdə böyük bir akvapark var idi və o akvaparkda köpək balıqları var idi. Və onlar pul qazanmaq üçün bu akvapark nə eləmişdi? Demişdi ki, kim istəyir köpək balığın belindən vurmağı, $20 gəlib verə bilər. Biz o köpək balığı ortaya atırıq, siz onun belindən belə vura bilərsiniz. Mən dedim ki, $20 fərqi yoxdur, onu verə bilərəm. Verdim $20, gəldim və köpək balığı gətirdilər, belindən vurdum. Ondan sonra mənə sertifikat verdilər və dedilər ki, siz artıq köpək balığı belindən vuran cəmiyyətin üzvüsüz. Gülməli gəlir, düzdür? Yəni ki, kimə lazımdır bu? Bir aydan sonra mənə zəng gəldi. Dedi ki, bilirsiniz, bu cəmiyyətin görüşü keçiriləcək. Deyirəm, harada keçiriləcək? Yəni ki, yenə deyirəm ki, köpək balığın belindən vuran insanların cəmiyyəti. Yəni, yenə deyirəm ki, gülməli gəlir, amma bunların görüşü keçir. Və görüşə getdim. Görüşdə də deyim ki, hər cür adam var idi. Evdar qadın var idi. Tələbələr var idi.
hansısa bir şirkətin rəhbəri var idi. Hansısa bir avtosalonun rəhbəri var idi. Varlılar var idi, kasıblar var idi, orta təbəqə var idi, dindarlar var idi, ateistlər var idi. Kim istəyirsiniz var idi. Və bir-birimizlə tanış olanda əlbəttə ki, danışdıq, güldük, elədik, amma bir-birimizi tanıdıq. Mən də dediyim kimi açıq-aşkar kasıb tələbə kimi baxırdım, görüm ki, bu tanışlıqdan necə istifadə edə bilərəm. Və hansısa bir adamla tanış olanda gördüm ki, avtosalonun rəhbəridir. Bu avtosalonla yaxından tanış olduq və s. danışdıqdan sonra dedi ki, nəsə ehtiyacım var, nəyəsə gələcəkdə. Dedim ki, bəli, mən iş axtarıram və s. və s. O adam mənə iş verdi. Mən o adamı bu cəmiyyət olmasaydı tapa bilməyəcəkdim. Və o birisi yerdə onu heç yerdə görə də bilməyəcəkdim. Biz fərqli bir təbəqələrin insanları yox. O yüksək təbəqənin insanıdır, mən kasıb tələbəyəm. Amma yalnız bir-birimizi harda gördük? Bu cəmiyyətdə. Yəni gülməli bir cəmiyyətdir, amma bu gül cəmiyyətdə biz gördük bir-birimizi. Ona görə də bu nəyə görə yerinə gətirirəm, çıxardım? Mən iş tapdım və biraz qabağa getdim, pul da qazandım və s. və s. Bu mənə köməklik elədi. Nəinki mən, o birisi adamlar da bir-birini görürlər. Və cəmiyyətimizdə biz başa düşməliyik ki, nə qədər çox bizim cəmiyyətimizdə belə assosiasiyalar var, belə təşkilatlar var, belə görüş yerləri var ki, harda ki, hər bir necə deyim ki, təbəqədən insan gəlib çıxsa ora, hamıya burada fayda olacaq. Eyni zamanda nəinki varlı adama, nəinki kasıb adama, eyni zamanda varlı adama da və s. və s. Məsələn, çox gözəl bir kino var idi, Amerikanın Pursuit of Happiness, yəni xoşbəxtliyin arxasıca gedərkən, deyəsən belə tərcüməsi gedir. Orada məsələn Will Smith oynayır və bəxti heç yerdə gətirmir. Tamamilə heç nə elə bilmir. Amma axırda nə olur? Onun oğlu ilə bir varlı adamın oğlu bir yerdə beyzbol oynayırlar. Və atalar bir yerdə görüşəndə bir-birini tanış edirlər və o varlı bu kasıba iş təklif edir və iş də verir. Yəni o birisi vaxt olsaydı bunlar bir yerdə görüşə bilməyəcəklər. Ona görə də bu İtaliyaya gəlib çıxanda gördük ki, İtaliyanın şimalında cəmiyyət nəyə görə inkişaf olunur və İtaliyanın cənubunda nəyə görə inkişaf olmuyor. Buna görə deyək ki, sosial kapital. Sosial kapitalın isə əsasında yenə də deyim ki, güvənlik dayanır. Güvənlik insanlara. Yəni ki, o cəmiyyətlərdə ki, harda ki, yüksək güvənlik var, onda o cəmiyyətlər inkişaf edirlər. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.